Çində ötən ilin sonunda yeni aşkarlanmış koronavirus xəstəliyinə qarşı Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyat Xidmətinin tapşırığına əsasən insanların kütləvi istifadə etdiyi avtobuslarda, beynəlxalq və ölkə daxili avtobuslarda da epidemiya riskinin aradan qaldırılması üçün müvafiq tədbirlərə başlanıb. Bu barədə Riala Dövlət Avtomobil Nəqliyyat Xidmətinin mətbuat xidmətinin rəhbəri Nuridə Allahyarova bildirib. Avtobusların salonunda, xüsusilə beynəlxalq daşımalarda iştirak edən avtobuslarda dezinfeksiya işlərinin gündəlik aparılmasına dair tapşırıq artıq daşıyıcı şirkət rəhbərlərinə verilib və prosesin icrası qurum tərəfindən tam nəzarətə götürülüb. Nəzərinizə çatdırım ki, dezinfeksiya işləri avtobusun salonu gündəlik təmizlənsə də, amma dezinfeksiya işləri həftəlik 15 gündən bir olaraq aparılır. Ancaq bu riskin, yəni təhlükənin, virusun olması, aşkarlanma ehtimalını nəzərə alaraq artıq gündəlik beynəlxalq daşımalarda dezinfeksiya işləri görüləcək və beynəlxalq daşımalar üzrə Azərbaycan Respublikası ilə Çin Xalq Respublikası arasında birbaşa reysləri olmadığından ölkəmizə müntəzəm beynəlxalq marşrut xətləri üzrə daşınan sərnişinlərdə bu virusun aşkarlanma riski çox aşağıdır. Ancaq xüsusilə xəstəliyin aşkarlandığı digər epidemiya zonalarından ölkəyə gələn bütün şəxslərin mütləq şəkildə ciddi tibbi müayinədən keçirilməsi və nəzarət altına alınması virus və onunla mübarizə metodları haqqında daşıyıcı şirkət rəhbərləri, sürücülər və dispetçerlər ilə maarifləndirmə işlərinin aparılması, eyni zamanda vəziyyətlə bağlı əhaliyə mütəmadi məlumatların verilməsi Dövlət Avtomobil Nəqliyyatı Xidməti tərəfindən tam təmin olunacaq.